Mən Hüseynzadə Zemfira, Hüseynzadə Oqtayın anasıyam. Gəncə hadisələrində həbs olunan Hüseynzadə Oqtayın anasıyam. Biz müharibə dövrü yaşayırıq, yaşadıq daha doğrusu, qurtardıq. O müharibə dövründə biz heç yerə gedə bilmədik, səsimizi çıxarda bilmədik, öz fikrimizi bildirə bilmədik. Ona görə ki, müharibə idi. İndi müharibə qurtarıb, biz artıq 10 nəfər valideyn yığılmışıq ki, öz sözümüzü prezidentimizə çatdıraq, vitse prezidentə çatdıraq. Çünki bizim evlatlarımız Gəncə hadisələr, 10 iyul Gəncə hadisələrində günahsız yerə həbs olunublar. Onlara çoxlu olmazın işgəncələrini veriblər, elektrik cəryanı veriblər, hamısına bir nəfər kimi. Nəyə görə? Ona görə ki, saxta ittihamlara qol çəkin. İndi orada elə uşaqlar var çəkiblər, eləsi var çəkmiblər. Amma mən onu demək istəyirəm ki, biz də bu müharibə devri, müharibənin acısını, mən də acısını, sevincini yaşadım. Acısını belə yaşadım ki, mən də qohumlarımdan şəhid olanlar var, döyüşdə iştirak eləyənlər var. Sevincini cənab prezident bizə yaşatdı bu sevinci. Çünki 30 illik Qarabağ həsrətinə son qoydu prezidentimiz. Bizim ordumuz, müzəffər ordumuz yarandı. Bizim müzəffər ordumuzun sayəsi nəticəsində, prezidentin ordusunun sayəsi nəticəsində biz Qarabağımıza qovuşduq. Biz düzdür, mən özüm əslən Qarabağlı deyiləm, amma biz Qarabağ. Ürəyimiz bizim Qarabağla döyünür, bütün Azərbaycan millətinin, o cümlədən də gəncərlərin. Biz valideynlər indi yığışmışıq ki, biz uşaqlarımızın haqqını, haqq ədalətini tələb eləyək. Çünki pandemiya dövrüdür, biz uşaqlarımızla görüşə gedə bilmirik, yemək hər saat göndərə bilmirik, azuqə göndərə bilmirik. Ona görə də biz evlatlarımızdan çox narahatıq. Mənim şəxsən oğluma 18 il ehtimallara sökənib, 18 il həbs cəzası veriblər. Amma bunu hamı da bilir ki, Gəncə hadisələri bir qurama işidir. Bizim Gəncə hadisələrində həbs olunan gənclərin hamısı bu oyunun qurbanı oldular. Öz başına məmurların oyunuydu. Həmin o məmurlar hal-hazırda hamısı vəzifə başında oturublar, hamısı yenə öz azadlıqlarında yaşayırlar, amma bizim gənc balalarımız zindanda çürüyürlər, öz həyatlarını, öz gənclikləri məhv olur. Mən buradan bir ana kimi, bir vətəndaş kimi prezidentə müraciət edirəm. Siz bizə bu Qarabağ sevincini yaşatdınız. Çox sağ olun, minnətdarıq sizə, cənab prezident. Siz bizim indi o sevincimizə bir daha sevinç qatın, bizim evlatlarımızı azad edin, bağışlayın, azad edin. Bilirsiniz, bu gənclər hamısı orada səhvləri olub, cüzi səhvləri olub. O səhvlər də nədir? Sadəcə olaraq o aksiyada iştirak ediblər, sadəcə olaraq orada durub baxıblar müşahidəçi qismində. Şəxsən mənim oğlum müşahidəçi qismində durub baxıb. Onun müqabilində ehtimallara sökənib, kimlərinsə adı altında tutulan evladıma 18 il iş veriblər. Bu heç cür düzgün deyil. Mən prezidentimizdən tələb edirəm, xahiş edirəm prezidentimizdən, vitse prezidentdən, prezidentimizin köməkçisi Hikmət bəy Hacıyevdən kömək istəyirik. Biz Gəncə hadisələrinin evlatlarının anaları, valideynləri 2 il yarımdır bizi bu məmurlar cəhənnəm odunda yandırdılar. Biz hər yerə aidiyyəti orqanların hamısına müraciət eləmişik, yazmışıq. Hətta mən prezidentə o qədər müraciət yazmışam, vitse prezidentə yazmışam, amma mən bir nəticə görmədim. Mənim evladımın 3 evladı var da, körpə evladı var. Mən ancaq bugün deyə bilərəm ki, ancaq bizə prezidentimiz kömək eləyə bilər. Bu həbs olunan uşaqların əksəriyyətinin evində körpə balaları var. O cümlədən mənim oğlumun. Ona görə də biz müraciət edirik, prezidentimizdən xahiş edirik. Bizim evlatlarımızı azad eləsinlər. Qabaqda bayram gəlir. Bu yaxın günlərdə Sərəncan verdi dövlət başçısı. Dedi ki, Nizami Gəncəvi ili olsun da 2021-ci il. İndi bizim gənclərimiz də Nizami Gəncəvinin yurdunun gəncləridir. Qoymayın bu gənclər məhv olsun. Qoymayın gəncliyimizi məhv eləsinlər. Siz həmişə öz gəncliyimizə çox düzgün qiymət veribsiniz. Siz həmişə, cənab prezident, siz həmişə humanistlik göstəribsiniz. İndi də bir humanistlik göstərin. Bizim bu evlatlarımız azad olunsun. Öz evlatlarına qovuşsunlar, analarına, atalarına qovuşsunlar. Biz sizdən bunu xahiş edirik. Biz sizdən, vitse prezidentdən, bütün aidiyyəti orqanlardan xahiş edirik ki, bu Gəncə hadisələrinə düzgün qiymət verilsin. Düzgün qiymət verilmədi. Cənab prezident, mən buradan sizə səslənirəm. Bax, bu valideynlər də məni kimi.
Gəncə hadisələri bir qurama işiydi. Gəncə hadisələri bir oyun uydu. Ancaq sizə düzgün məlumat vermirlər. Bizim uşaqlarımızı terrorist eləyirlər. Bizim uşaqlarımız terrorist ola bilməz. Mənim şəxsən oğlum öz əskərliyini Füzuli bölgəsində keçirdi. Hətta 1-ci Qarabağ döyüşlərində o könüllü olaraq aprel döyüşlərində yazılmışdı. Mənim oğlum vətənpərvər və bütün oğlanlar onu kimi vətənpərvərdilər. Bütün hamısı vətənpərvərdilər. Bax bu həbs olunan uşaqların. Onlar mən əminəm ki, bugün burada olsaydılar, onlar da müharibədə iştirak eləyərdilər. Onların hamısı müharibənin acısını, sevincini yaşayardılar. Bizim evlatlarımız günahsızdır. Bizim evlatlarımız bir oyunun qurbanı oldu. Sizdən artıq dərəcədə xahiş edirəm. Sizdən bir ana kimi, bir Azərbaycan vətəndaşı kimi xahiş edirəm ki, Gəncə hadisələrinə düzgün qiymət verilsin. Siz aidiyyatı orqanlara tapşırıq verin, bu iş araşdırılsın. Əsil cinayətkarlar həbs olunsun. Əsil cinayətkarlar vəzifədə oturublar, azadlıqda gəzirlər. Bizim evlatlarımız nəyə görə onların ucbatından zindanlarda qalmalıdır? Bir dənə bunu xahiş eləyirəm sizdən. Artıq dərəcədə xahiş eləyirəm. Mamedov Rahilə, Mamedov Urfanın nənəsiyəm, mənim nəvəmə 18 il iş veriblər. Heç datdan taxsırı yoxdur bunun. Mən Gəncə hadisələrində haqsız yerə həbs olunan Həsənov Rusanın valideyniyəm. Mən onu demək istəyirəm ki, hörmətli prezidentimiz, bizim Gəncə hadisələrində həbs olunan, günahsız yerə həbs olunan bir qrup valideynlər adından sizə demək istəyirəm ki, Gəncə hadisələri qurama bir işiydi. Bunu biz dəfələrlə 2 il 4 aydır deyirik. Bu müharibə ilə əlaqədar olaraq, pandemiya ilə əlaqədar olaraq bir müddət biz gözlədik ki, bəlkə bizim dövlətimizdə də kimsə, hansısa məmur bir ortaya çıxa, bu uşaqların günahsızlığını, haqq ədalət yerini tapa, sübut eləyələr. Ona görə də biz hamımız məcburən gözlədik. Amma indi artıq səbrimiz tükəndi. Onu demək istəyirik ki, hörmətli prezident, bu xalqa sevinci yaşatdığınız üçün biz analara da yaşadın. Ona görə ki, bu uşaqların heç bir günahı yoxdur. Siz özünüz gördünüz ki, vətən müharibəsinə çağırılan igidlərimizin əksəriyyəti bizi kimi kasıbın balalarıdır. Bizim Azərbaycan xalqının qeyrətli oğlanlarını, qeyrətli qızlarına qurban olun. Biz bu yumruq kimi, necə ki yumruğunuzu yerə vurdunuz, gördünüz ki, həqiqətən də bu yumruğun altında duran kasıb küsurun balalarıdır. Əgər bunu yalan deyiriksə, siz özünüz sübut elədiniz ki, bu müharibədə kimlər satqındır, kimlərin hansı məmurların nə oyunlardan çıxdığını bunu bildiniz. Eləcə də Gəncə hadisələrində bizim balalarımız elə məmurların təsir altına düşdülər, şərlənərək həbs olundular. Bunu bütün Azərbaycan xalqını üzünüzü tutaraq deyirik, xahiş eləyirik sizdən artıq dərəcədə bizim balalarımızın işinə dəqiq baxılsın və yaxud da bunları əf eləməyinizi sizdən xahiş eləyirik. Çünki bizim balalarımız haqsız yerə yatırlar, haqsız yerə döyüldülər, əzildilər. Mən Əliyeva Elmira, Əliyev Bəkirəm Xaqani oğlunun anasıyam. Mənim oğlumu da 2018-ci il 10 iyul hadisələrinə görə günahsız yerə həbs ediblər. Mən bu barədə çox geniş danışmışam hadisə necə baş veribdi. İndi biraz qısa danışmaq istəyirəm. Mənim oğlum oradan təsadüfi keçibdi. Bir 5 dəqiqə orada meydanda olmaqla bir kamera görüntüsünə görə, adi bir kamera görüntüsünə görə həbs ediblər. Halbuki həmin o kamerada da göstərilir ki, mənim oğlum heç kəsə xəsarət yetirməyibdi. Ümumiyyətcə, bu Gəncə hadisələrində həbs olunan bizim evlatlarımızın bu hadisə ilə heç bir bağlı yoxdur. Bunu qərəzli şəkildə kimsə Gəncə hadisələrini təşkil edibdi, mitik təşkil edibdi. Buradan təsadüfi keçən uşaqları və yaxud tamaşaçı qismində həbs olunan uşaqları həbs ediblər. Ağla sığılmayan işgəncələr veriblər Nizami rayon polis idarəsində, sonra Banda dildə, Bakıda ağla sığılmayan evlatlarımıza işgəncələr veriblər. Halbuki biz gənclərimizi namuslu, qeyrətli oğullar böyütmüşük. Şəxsən mənim oğlum müharibə başlayanda ölkə başçısına, İlham Əliyev cənablarına müraciət elədi ki, mən burada əli qolu bağlı qalmaq istəmirəm. Vətənimizin, torpağımızın alınması uğrunda mübarizədə qardaşlarımla birlikdə mən də vuruşmaq istəyirəm.
Bunu atası da, mən də yenidən bizdə müraciət elədik ki, bizim oğlumuzun belə bir fikri var. Yəni bunu deməkdə məqsədim odur ki, bu cavanlarımız ağıllı, kəmallı, gözəl evlatlar biz böyütmüşük. Mənim oğlum gəncdir, cavandır. 2 dənə az yaşlı körpəsi var və heç bir günahı olmadan həbs edilib. Hal-hazırda 11 saylı cəza çəkmə müəssisəsində etmədiyi cinayətə görə cəza çəkir. 15 il müddətinə azadlıqdan məhrum edilib. Hüseynova Etibar, Hüseynov Mirzənin anasıyam. İyun ayının 10-unda Mirzə də elə bir yolu keçərkən meydanda, mən elə bir Gəncə şəhərin mərkəzində oluruq. Mənim oğlum oradan keçərkən elə bir maraq üçün girib meydana. Meydana girəndə kamberaya düşübdü bu. Ondan sonra da həmən gündən tutulubdu. İşkəncələr, çoxlu işkəncələr verilibdi. İşkəncələr nəticəsində buna 7 maddə qoymuşdular. 5 maddəni götürdü, 2 maddəsi qaldı. 220.1, 315.1 maddəsi ilə. İşkəncələri, elə bir mən dönənləri televizorda hansısa ki bir əsgər, bizim əsgərimiz erməni əsirliyində olubdu. O söylədikcə ona verilən işkəncələri mən öz uşağımda hiss elədim. Öz uşağımda hiss elədim ki, mənim uşağıma da öz Azərbaycan polislərimiz veribdi işkəncələri. Nə təri dubinka ilə onu erməni döyüb, mənim də uşağımı döyübdü Azərbaycan polisi. Nə təri üzümün deyə tüklərini dartışdırırdılar. Elə bir ki, bir dənə valideyn var, onun uşağının başının tüklərini qopardıqlar. O özü başında tük saxlamır. Həmən əsgər deyir ki, mən üzüm saqqal saxlamayacağam. Ona görə ki, ermənilər mənim üzümün saqqalını qopardıqdı. Elə elifdi, ac saxlayıb, bizimkilər də saxlayıb. Sus istəyəndə bizimkilərin üstünə də çox onlara da vermibdi. Da ermənilərlə bizim bu uşaqlarımıza verən işgəncə polislərin nə fərqi oldu? Heç bir fərqi olmadı. Birinci, bu uşaq da indi 2 nömrəli cəza çəkmədədir. Mən bir gün danışıram, deyirəm, amma mən deyir, dura bilmirəm, nervlənirəm, əsirəm. Mən sırahan elə bil ki, dönənləri pentensiala zəng elədim ki, bir ana kimi sizdən xahiş eləyirəm ki, mənim uşağıma nəzarət eləyin. Deyirəm, amma baxmırlar, eləmirlər, mən narahatam, gedə bilmirəm. O erməninin raketi Gəncəyə düşəndə, mən bir tərəfim yüşdü, mən bir tərəfim, sağ tərəfim mən işlədə bilmirəm, gedə bilmirəm, atası xəstə, Mehriban xanım, siz də bir anasınız. Biz bu boyda valideynləri bir ana kimi başa düşün ki, ananın ən yaralı yeri babasıdır. Ondan artıq mən heç də deyə bilmirəm, xahiş edirəm sizdən artıq dərəcə, bu balalarımızın heç birinin günahı yoxdur. Deyəm, onun günahı var, bunun heç azın günahı yoxdur. Bu gəncə çox başı bəlalıdır. Heç olmasa bu sevincimizə siz də Bir damcı deyəm də bizim balalarımızı bıraxın, biz də sevinək bu bayram günü ərəfəsində. Qurbanova Rəşidə, Qurbanov Həbbin, valideyniyəm. Mən də valideynə bu da nə lazımdır hamısını dedilər. Mən də onların dediklərinə şərikəm. Mənim də oğluma elə bir 8 il veriblər. Mənim də oğlum elə bir yenə meydana gəlib. Atası 2-ci qrup əlildir. Onu dərman almaq üçün apteka gələndə oradan elə bir marağa gedib giribdi meydana. Heç datdan buna ölümə qəs, nə bilim, suyuq silah nə lazımdır, qovdular. Mənim də oğlum yenə hərbi xidmətini Füzulidə erməni ilə 40 metrə belə arası olan orada hərbi xidmətini fəxri fərmanla, yəni ki, xidmətini başa vurubdu. Bir də işgəncələrdən deyim, bunlara o qədər işgəncələr veriblər bizim uşaqlara, mənim oğlum da orada. O qədər yenə işgəncələr veriblər, gözü 0 dərəcədədir, gözü təmiz görmür. Onu da neçə dəfələrlə demişəm, həkim gəlsin, yoxlasın, həkim tapılmır ki, uşağın gözünü yoxlasınlar, mən ona açqı yazdırım. Yəni, içərdə də olur, bir dən xəstəlik də olur, yəni, bizə bildirmirlər, eləmirlər. Yəni, bu xəstəlik dövründə, pandemiya dövründə istəyirik ki, bizim uşaqları azad eləsinlər. Uşaqların çox yeri xəstədir. Yəni ki, böyrəyi, mədəsi mənim uşağım da xəstədir. Mən nə qədər dərman aparım. Yəni, kasıbçılıqdır. Kasıb vaxtımızda gedə bilmirik, gələ bilmirik. Uşağa pul eləyə bilmirik. Qohum əqraba da nə qədər bizə köməkli eləməli. Yəni, istəyirik ki, evladımızı buraxsınlar. Heç olmaya evimizdə az tapanda az, çox tapanda çox yisinlər. Verdiyeva Müşviqə, Məhbus Verdiyev Toğrul Mahiroğlunun anasıyam. Mənim oğlum 2 saylı cəza çəkmə müəssisəsində 2 il 6 aydır məhbus həyatı yaşayır. İlk əvvəl cənab prezidentimizi, millətimizi, dövlətimizi bu
çoxdandan bəri gözlədiyimiz qələbə münasibəti ilə təbrik edirəm. Cənab Prezident, bizim ümidimiz bu anaların hamısının ümid yeri ancaq sizsiniz. Özünüz də gördünüz ki, igid oğullar, qəhrəman oğullar kasıb komalardan çıxır. Həmən oğullar Allah Əkbər deyərək özlərini odun, alovun içinə bir göz qırpımınla belə gözlərini yummadan özlərini atdılar. Vətən üçün, el obası üçün, anaları üçün, vətənin qızlarının, analarının qeyrətini qorumaq üçün. Bu məğlubiyyəti, yəni Azərbaycan üzərində olan bu məğlubiyyəti götürmək üçün hər şeylərindən keçdilər. Bizim Gəncə hadisələrində həbs olunan günahsız balalarımız da bax həmən oğlanlardandır, cənab prezident. Biz analar sizdən tələb edirik. Bizim evlatlarımızı azad eləyin, xahiş edirəm bir ana kimi. Çünki bu qələbədə bizim də evlatlarımızın payı var. Bizim evlatlarımız da hamımızın evladı, imanlı, dinli olan evlərdən çıxıblar. Gəncə hadisələrini radikal qrup kimi, qruplaşma kimi adlandıraraq onları həbs elədilər. Hansı bir radikal qrupun üzvü kimi onları qələmə verdilər. Ancaq bizim uşaqlar radikal qrupun üzvü deyildilər. Onlar dinini, imanını sevən övladlar idi. Müsəlman idilər. Müsəlmanın da bir dini olur. Cənab prezident, biz anaları sevindirin. Bizim övladlarımızı azad edin. Cənab prezident, biz analar çox övladlarımızı inan ki, arxasınca çox gedə bilmirik. Hər səfər xəstəlikdən, oradakı olan hadisələrdən eşidəndə çox evimizdə narahatçılıq keçiririk. İstədiyimiz övladlarımıza verə bilmirik. Xahiş edirik, bizi sevindirin. Bu qələbə münasibətinlə bizim övladlarımızı əfv edin. Əfv deyir, böyüklükdür. Bu da sizin böyüklüyünüz olar. Məmmədova Selin Nəcəf qızı, mən Süleymanov Ural Faziloğlunun nənəsiyəm. Biz həmişə dövlətə xidmət etmişik və sizə həmişə dəstəkləmişik. Vətənpərvərlik bizim həmişə ürəyimizdən gəlib. Hörmətli prezident, mənim nəvəm Süleymanov Ural haqsız yerə o da həbs olunubdur. 18 yaşı var idi, o bilməyə, yəni 11 dəqiqə həmin ərazidən keçib, biz Sabir küçəsində yaşadığımız üçün biz həmin ərazidə yaşayırıq, oradan bizə gəlib və heç özü də bilməyibdi, nə hadisə baş verdiyini də bilməyib, maraq üçün keçib gəlib bizə və salam, yəni onun heç bir günahı olmayıbdır. Böyük günahı ondadır ki, həmən günü o həmən ərazidən keçib. Yəni, maraq üçün baxıb 11 dəqiqə. Sizdən çox xahiş edirəm. Sizə minnətdar olarıq. Bizim bu uşaqları əf edəsiniz. Çox xahiş edirəm, hörmətli prezident.